Artıq çəki haqqında bilmədiyiniz 5 elmi fakt. Birincisi, cəmi 10-15 kilo verməklə siz arterial təzyiqinizin 5-20 mm civə sütununa qədər azalmasına gətirib çıxarda bilərsiniz. Nəticədə həm dərmanların azalmasına, bəzi hallarda onlardan tam imtina etməyinizə gətirib çıxarda bilər. İkincisi, artıq çəkinin 10-15%-in verilməsi ciddi şəkildə şəkərin düşməyinə gətirib çıxardacaq və insulin rezistentliyinin azalmasına gətirib çıxardacaq. O yüzden diabetin bəzi hallarda remissiyasına, bəzi hallarda isə tam keçməsinə gətirib çıxarda bilər. Üçüncüsü, artıq çəkili insanların yuxu pozğunluğu, yuxu apnosu ilə müşahidə olunur. Yəni yuxuda insanlar xoruldamaqla bərabər boğulmalara gətirib çıxarda bilir. Cəmi 10-15% çəkinin verilməsi bu problemlərdən də sizin qurtulmasına kömək edəcək. Dördüncüsü, artıq çəkinin 10-15 kilo verilməklə oynaqlara düşən yükün düz 2 dəfəyə qədər azalmasına gətirib çıxarda bilər. Oynaqlarını qoruyub normal hərəkət etmək istəyirsinizsə, mütləq çəkinizi verməyiniz lazım. Və beşincisi və ən maraqlısı, artıq çəkili insanlarda, xüsusən qadınlarda 15-20 kilo verməklə polikistik sindrom dediyimiz yumurtalıq funksiyasının pozulmasını xeyli azaltmaq mümkündür. Çəkinin 20-25 kilo verməyinizlə siz polikistik sindromun tamam aradan qaldırılmasına gətirib çıxara bilərsiniz və sonsuzluq problemi ilə bilavasitə vidalaşa bilərsiniz.